Laçın rayonunda gəzintimiz davam edir. Demək olar ki, dünən Minkəndin başının üstü bütün Kəlbəcər istiqaməti zadın isti su. Hazırda da gəlmişik. Fingə kəndindəyik. Burada da möhtəşəm təbiət var. Allah təala burada möhtəşəm təbiət xəlq eləmir. Çox möhtəşəm. Çox gözəl. Bu yerlərin adı bir-bir deyəsən, mən buralar yaxşılanıram. Amra. Hə. Amraş basanın qarasıdır. Ayrımış işlidir. Ayrımış içindən də belə duran görsən ermənin bayrağı. O da deyir, iki dənə ermənin qarası. O deyir, arıya bax, o da durur oradan baxırlar. Yəni buranı deyir. Hə. Bura Qətərdir. Onun özü Əlşolan şahı deyirlər. O duran ha, bax, orada Əlşolan şahıdır. Bir dəqiqə, bax, Qətərin qarasında götürdü. Hə. Qarapalçığın düzü. Mən o tərəfə də götürürəm. Əmrəş Basanın salasına gedən yoldur. El yoludur. Bura nədir bab kəndi? Bu deyir bu istiqamətdir. Buraya bura bizim qoyunun duzdağıdır, Qarapalçığın altıdır. Onun üstü Qarapalçığın düzüdür. Oradan başlayırsam bax orada Qəzəldir. O üz aşağıdır. Daşın gərdanı bax ora deyir. Sən də sol tərəfə dəyədəyə gəldin o vaxt. Hə. Yavaş yavaş. Oradan da belə Qəzəlin döşündən ağzı belə çıxır qaralandan, ağzı belə düz hər yerdə lalalıya kimi. Oradan da Cırranının düzüdür. Bax, bax, Cırranının düzü. Cırranının təpə, o üstü yaslana. Burada rəhmətli Nübətçinin evinin üstü o deyil, o sınar. Sən burada evlər, bax, gördüyümüz ev yavaş yavaş. Bax. Bax, bu Marifindir. Şahlar oğlu Marifin evidir. Bəli. O da ondan ən ki, Dəhmətin evidir. Hümmətçinin, Allah rəhmət eləsin. Onun evi biz onu girəm. Bu yuxarı kimi ki, demək, sardır. O şu, o Tırsın evidir. Ondan ənki Fəhradın evidir. Onda belə şükürün daxal yeridir. Orada da dağıdıqlar. Ondan da yuxarı Ramizin ki, o görünmür. Buradan. İndi buradan qaydan. Bax, bu gibi başlayacak. Buradan da qaydanda bizim ata yurdumuzdur. Bax, bax, bura. Bu, Xudun babamın evidir. Bax, bax, bax. Balaca görür ki, divarı, bizim divar görür ki. Bu da bu ev. O, Alkasiyanın içi de bizim evdir. Ondan ənki də Məmmədçinin evidir. Altındakı da o diyor, kahanı görürsə. Aha. Ha, Məmməd Şinevinin kağıtı da. Ondan da hemen Adil'in evidir. Ondan da iki de. Adil'in evidir. Adil'in Adil'in kardeşi Adil deyilsin de öyle mi? Yok şeyin. Senin kişinin oğlu. Senin kişinin oğlu. Ha. Sonra indi aşağı bir bir deyəcək. O da Müslüm Əllimin evidir. Hansı? Mudrana görsen Pəhərin bir şeref şey evlidir. Ya, o, Adil'in en aynı. Natik kişinin evlidir. Nasik Məllimcinin evidir. Ondan aşağıki. Yine burada köylüleri. Balaca da orada şey, balaca kişi. Hə, hə, sonra bununla indi say. Bəylərindir. Həkim bəylər var. Mağazin deyir. Səlbi. Hə, hə, tanıdım. Hə. Bəylərin evidir, hə. Hə, Səlbi gindir. Hə, o da səlman da bəlki Muğan dağının evidir. Deyir, bax o. Mən deyir. Səlbi gindir. Bunu tutabilirim. Ama çalışam ki, bütün evlerimiz çözüm şekilde düşsün. Aşağıda kalmadı. Aşağıda şey var, var, evler var, gör buradan görsem. Ne yaxşı, ondan da bir seçim var. Burada görsün. Onun ona göre seçelim ki, insanlar hamısı gələ bilmir bura. Həm də ki, tarixdir, kendi ne gün, vandallar ne gün hesabında onu görsün. Şirinləndi, bak, bak, o tarihde şirinləndi deyirlər. Bak, o deyir, o sıralar. Ondan kalmışsa, o deyir, kalmalar, bak, o kətti. O ayı kətti. Yaşam. Yani fincanın bir hissiyası. Ha, bayramın evi de aşk bayramın. İndi gelesin, indi oradan başlayacak. Aşk bayramın evi de ha. Aşk bayramın evi de ha. O da rəhmətli Yəlgər kişinin məhəlləsi deyildi. Bax o ağaçlığa görsən o da görkür. O da indi mənim o tanımadığım adamlar da var. Onların evləri vardı orada. Əskər kişinin evidir, kanka əskər səfər gəlir. Hə, tanıyır, səfər gəlir. O da dikin üstünə çıxılıyor, hə, gördüm. Ha, ondan o. Yolunuzda, bu da bu ev. Ha, bu da şu, onun babası Məşədi kişinin evidir. Ondan altdakı Rəvuf kişinin məhləsidir. Onu mübütə götürürüm mən indi. Lənkəranın evidir, rəhmətli ilə. O da bizim qəlifəni açacağım. Eyni zamanda
Qəbristanlıq, təbiətə baxırlar. Qəbristanlıq, qəbristanlıq da götürün bir dənə. Hə, o deyil, görsünə qəbristanlıq da odan. Kəndi qəbristanlığa bağırayım. Deyilirəm, gördüyümüz yerin hamısını doğru düz qeyd edə bildik. Biraz da ağızla baxaq. Yəni, lalalın yenişi deyilə döyür. Bax, lalaldan aşağıda kötə pinə deyildir. Ora quru dənə deyirdilər, yurt yağlı. Bax, nəzərə, bir qabaq yol bizim yol oradan işləyirdi. Görsən oradan, bax, o deyil, köhnə yol bildirir. Görsən o arada. İndi oradan da bərpa olunmuyor bu yol. Hə, bax, o deyil, tam ortalama. Oradan aşırdıq haqqı nəzərə. Bir dənə qaydırıq aşağı, baba, indi bu yerdə, durduğumuz yerin adı nədir? Bura, ağzı belə şirinlər deyirdilər, onu çabalar camasa, hər yerin adı var. Bura nədir, baba, bu düzə nədir? Bura düzə Məmməd Yərtələsi deyirlər, baba, bu düzə, Məmməd Yərtələsi buradır. Bax, bu kəndin futbol meydançası buraydı, bax, bax, deyir bura. Deyir burada, baba, burada aşağıda, baba, da futbol oynayırmışlar. Bax, davanımız Çox sağ ol, gözəl izahat verdiyinə görə. Yaxşı, səndə gözəl günlərimiz. Səndən, bax, meşə nə deyiriz qabaqdakı? Davalı meşə. Davalı meşə, bax, buradır. Axta, onun o uzaq dalığın dərəsidir. Bax, o tərəf ki, uçuq var, ona qılbədir. Nə deyiriz? Qılbədir, bizim kəndin ümumiyyətlə qılbəsi heyvan kəsəndə o istiqamətdir. Ay, sağ ol, qılbə deyib ona, hə. Ümumiyyətlə qılbə istiqamətində olan yerdir olduğu üçün, ona deməli qılbə deyirmişsiniz. Onda o iki tək kəndidir. Buradan qarşılığında görürkən, ona da bir gözəl götürürüm. Çox aydınca. Ay bazarının yağlıdır, bax ondan ən odur, görürsən onda. Düz, hə, bax. Əslində, mən onu çox yaxına çəkinim, ha. Ay bazarının. Sən ona görə olan detalını bilirsən, sən deyin, bax, ay bazarının yuxarıda bir çəkil kimi yer var, çəkil kimi meşə. Oradan da, belə gəlirsən, düz gəlirsən şeyə, ayrım, nə idi o dağına, bir yerdir. Tam da bir görüntüyə baxın, qarşıdan bir şey kəndi görüşür. Gözəl, bu tərəfdə görürsən, Miriyyəm başının üstüdür, Əhmətin başının üstüdür, Minkət yaylıqları, Əhmətin yaylıqları. Bu iki şey. Minkətdə çox döyüşlərimiz olur. Dağlarda buludun altındadır. Həm də o vaxtda dəqiq məlumat verək ki, bax bu ərazidə, indi çəkirəm oranı. Burada bizim çox şəhidlərimiz olub, bu kəndin ərazisində. Gəlin ərazisində, bax, bax. Onu görsünməzsiz, sizin görsələrə baxarsan, həmin ərazi ilə, həmin ərazi ilə, qabaqda gördüyünüz ərazi ilə, deməli, bizim güclü döyüşlərimiz olub, burada bizim çoxlu şəhidlərimiz olub, qəhrəman əsgərlərimiz, Allah məkanlarını cənnət eləsin, ruhları şad olsun ki, onların ruhları indi şaddır, biz artıq öz torpağımızdayıq, şəhidlərimizin qanı baxasına, bu məkanı bizim üçün çox şirin eləyiblər, çox əziz eləyiblər, onların mübarək qanına, hamımızın sayğımız var, hamımızın. Yəni, sayğısı olmayan, onların şəhidin qanına sayğısı olmayan bu millətin, bu övladı, bu dövlətin vətəndaşı ola bilməsin.